Hər kəsə salamlayıram dostlar, axşamınız xeyir. Bu gün sizə hər hansı bir taktik haqqında məlumat verməyəcəm. Bu gün fərqli bir şey haqqında danışmaq istəyirəm, fərqli bir sayt haqqında danışmaq istəyirəm, məlumat vermək istəyirəm sizə. Bu sayt sizin, inanıram ki, analizlərinizdə, kupon hazırlamağınızda sizə çox köməkçi olacaq, çox köməklik göstərəcək. Ola bilər çoxunuz bu sayt haqqında məlumatı var, sayt çoxdanın saytıdır, tanınan bir saytdır. Məlumatı olmayanlara isə bu sayt haqqında ətraflı məlumat vermək istəyirəm ki, faydalı olsun, yararlı olsun. Deməli saytın linkin, e, belə deyim, saytın application-ı da var. Yəni istəsəz Play Market-dən girib saytın adını e, həmin e, application-ı yükləyə bilərsiniz, application adını yazmaqla və yaxud da e, brauzerlərdən e, rahat şəkildə girib saytdan istifadə edə bilərsiniz. E, sayt həmin dediyim sayt və yaxud da application necə istəyirsiniz elə adlandırın. Budur Sofascore a sofa score nocta com linki budur saytın. Yəni e, brauzerdən girirsinizsə sofascore.com saytına girirsiniz və orada saytın imkanlarından istifadə edirsiniz. Sayt həqiqətən də çox super saytdır, gözəl saytdır. Yəni analiz etmək istəyən, yəni oyunlar kupon hazırlamaq istəyən və yaxud da özü üçün təkli oyunlardan istifadə etmək istəyən dostlarım üçün inaniram ki, çox kömək olacaq. Saytın e, saytda canlı e, gördüyünüz kimi canlı nəticələr, istər e, tenis, istər futbol və basketbol digər idman növləri haqqında e, yəni nəticələri və o cümlədən də həmin oyunlar haqqında əlavə məlumatlar var ki, o da sizə kupon hazırlamaqda kömək olacaq. Mən bu şeyləri qoyuram qırağa, bunları girib saytda özünüz aydınlaşdıracaqsınız özünüz üçün təbii ki. Əsas sizə məlumat vermək istədiyim xüsusi bir bölmə var saytda. Çox super bir bölmədir. E, məndə ruscada menyu bilməm, sizdə nə olacaq? Burda padeniya şansıb yazılıb. Görürsüz, qabağında da belə aşağı uzaq aşağı olan ox işarəsi var. Padeniya şansıb. Bura girilsəz, burada əmsallı düşən oyunlardır. Yəni bu əvvəla on deyim ki, bu əmsallar boş-boşuna düşmür. Bu əmsal düşürsə, bunun bir nəticə, yəni bir səbəbi var əmsalların düşməyinin. E, diqqət eləyəcəyimiz şey nədir burada? Əmsallar e, 45%, yəni 40%-dən yuxarı olmalıdı düşüş, 40%-dən yuxarı olmalıdı mütləq şəkildə. Və ikincisi də e, üzr istəyirəm ə ikincisi də fikir verəcək şey budur ki, favorit oyun bir favoritdən digər favorita keçməlidir. Məsəl üçün bax ilk oyunda düz yoldaşlıq görüşü idi. Yəni yoldaşlıq görüşlərini özüm yazmıram, sizə də yazmağa məsləhət görmürəm, çünki yoldaşlıq görüşlərində hər cür sürprizlər ola bilər. Sadəcə yəni liqa oyunu olarsa bu şansı əldən qaçırmayın qətiyyən. Görürsüz ilk oyuna əmsal açırıb 1.57, 4-4-3 və ev komandası favorit kimi göstərilib. Lakin günün gedişində artıq ə, favoritlərin yeri dəyişibdir və gördüyünüz kimi indi qonaq komandayla ev komandasının əmsalı eyni əmsaldır oyun 21.00-da başlayacaq demək olar ki 1 saat sonra başlayacaq. Yəni 1 saat ərzində bu oyuna nəzarət eləyin və yazmayın. Yəni dediyim kimi məsləhət deyil yazmağınız. Sadəcə nəticəni gözləyin, axırda görünəcək nə olacaq nəticə. 2-ci oyun bax gördüyünüz kimi 20.45-də olacaq. Bu artıq stolüstü tennis oyunudur. Kronottet Cup-dadır bu oyun və burada da gördüyünüz kimi Simyoninka ilə Gergeyuk arasında olan oyundur. 1.61 1-ci favorit kimi göstərilib Simyoninka, lakin artıq 40 0.8% eniş olub əmsalda və gergeyroqu -ger yer dəyişəli favorit olubdur 1.28 əmsalla. Yəni bu oyunun gəlmə ehtimalı hardasa 90, 95%dir. Bunu əldən qaçıtmayın, qətiyyən. Dədim ki, əsas fikir verəcəksiniz nəyə? Favoritlərin yeri dəyişməlidir mütləq şəkildə və əmsal düşüşü 40%-dən yuxarı olmalıdır. Bəzən görürsüz ki, əmsal düşür, 40%-dən yuxarı düşür, lakin favorit elə olduğu kimi qalır. Həmin oyunları yazmayın. Mütləq şəkildə favoritlər dəyişməlidir, əmsalları və ya bərabər olmalıdır. Məsəl üçün 1-ci yoldaşlıq görüşü, liqa oyunu olmuş olsaydı, mən add yoldaşlıq görüşü olmuş olmasaydı, mən rahatlıqla bu oyuna X2 üç şans yazardım banko kuponlarda. E, riskli kuponlarda isə təbii ki, səfər komandasının qələbəsini yazardım. 2-ci oyunda isə tennisdə açıq aşkar Georgyukun qələbəsini yazardım. E, Dədim kimi sayt əla saytdır. Girin saytı araşdırın, yoxluyun. Həqiqətən də kömək edəcək sizə. 2-ci e, bir məqamada toxunmaq istəyirəm dostlar. Deməli, e, mənim bildiyiniz kimi bu e, təxminbaz adam YouTube kanalımda Ə, bu kanalda gördüyünüz kimi mən ə, artıq 2 aya yaxındır ki, bildiyim, yoxladığım, sınadığım taktikaları sizlərlə bölüşürəm, tamamilə pulsuz bölüşürəm. Lakin bu taktikalardan ə, mənə gələn məlumatlara görə bu taktikaları artıq pulla satmağa başlayıblar. Qəddiyyən, qəti sürətdə pullu heç bir şey almayın, yani bu taktikalara almayın, çünki mən bunları zaten pulsuz paylaşıram, yani e, YouTube kanalında. Sadəcə kanala abunə olun ki, paylaşılan ilk videodan sizin xəbəriniz olsun ki, e, həmin videonu başqasından artıq pulla almayasınız. Pulla satdığım yeganə bir taktika var, yani ödəniş şəklində bu e, FIFA 20 Cyber Footbolda qol-qol e, var və 2-5 e, alt taktikasıdır. Bunu puldan satıram, etiraf edirəm, çünki taktikanı məhdud adamlara satacağam, yəni limitlə 10 nəfərdən artıq olmamaq şərti ilə adama satacağam. Taktikanı işləmə faizi mənim Telegram kanalından baxın. Telegram kanalımız budur, linkini də buraxacağam bir videonun ə şərt bölməsində Telegram kanalında taktikanın işləmə faizini girib özünüz rahatlıqla aydınlaşdıra bilərsiniz. Qolqol var taktikası, demək paylaşılan 10 oyundan 8-ində rahat şəkildə gəlir. 256 taktikası isə 100%, yəni nə paylaşmışam, hamısı gəlibdi. Yəni yanma ehtimalı yoxdur. Dədim kimi bu taktikanı sırf puldan paylaşıram. Qalan qalan istənilən idman növündə olan bildiyim, paylaşdığım taktikalar pulsuzdur. Hər kəsə uğurlar, e, möhkəm olun, bol qazanclar arzu edirəm.